Amerika Birleşmiş Ştatları keşfiyatı Qəzza zolağında xəstəxananı kimin vurduğunu açıqlayıb. Bu barədə ABŞ Senatının keşfiyatı üzrə seçilmiş komitəsinin sədri Mavinin Marco Rubio danışıb. Keşfiyat komitəsi Qəzzada Əl-Əhlə xəstəxanasına hücumla bağlı keşfiyat məlumatlarını qəbul edib və nəzərdən keçirib deyə Rubio söyləyib. O fikirlərini bu cür davam etdirib. Bu məlumatlara əsasən əminliklə deyə bilərik ki, Qəzza zolağında 800-dən çox sakinin ölümü ilə nəticələnən xəstəxanaya hücum İsrail ordusu deyil, terrorçular tərəfindən həyata keçirilib. Xatırladaq ki, Qəzza zolağında xəstəxanaya hücum oktyabrın 17-sində baş verib, əvvəlcə İsrail və Həmas hadisədə bir-birini günahlandırıb. Yaxın Şərqin bir çox ölkəsi də İsrailə qarşı ittihamlar səsləndirib. Hadisədən az sonra İsrail tərəfi bəyan edib ki, mülki infrastruktura hücuma İslami Cihad qruplaşması tərəfindən uğursuz raket buraxılışı səbəb olub. Mark Rubio isə öz açıqlaması ilə İsrailin versiyasını təsdiqləyib.